Ve ümumiyyətlə insanlar şayələrə heç bir zaman inanmasınlar. Baxın, əgər bir şey rəsmi təsdiqini tapmayıbsa, rəsmən bizim ölkəmizin rəsmi dövlət qurumları var. İstər hüquq mühafizə orqanları, istər səhiyyəmiz, istər digər sahələr, hansı ki onlar mütəmadi olaraq baş vermiş, cəmiyyəti narahat eləyən və kütləvi, belə deyək də, insanlar arasında artıq kütləvi bir narahatlığa səbəb olan məsələlərlə bağlı söhbət bir iki adamın dediyi sözlə bağlı yox. Ümumiyyətlə kütləvi şəkildə insanların narahatçılığına səbəb olan məsələlərlə bağlı rəsmi öz səhifələrində və yaxud da ki digər mətbu orqanlarında, sarı mətbuatda yox, hansısa kiminsə şəxsi sosial şəbəkəsində yox və yaxud da ki nə.az hansısa belə deyək də mənşəyə bəlli olmayan, kimin tərəfindən açıldığı bəlli olmayan, hansı məqsədə və mənsəbə qulluq elədiyi bəlli olmayan insanlar tərəfindən açılmış hansısa səhifələrə yox, özünə izləyici və dinləyici auditoriyası, like və comment, ümumiyyətlə izləyici sayı toplayan insanların səhvəsinə görə yox. Yəni düşünün, insanlar hətta bundan, buna görə yox, sırf insanların narahatlığını aradan qaldırmaqdan ötürü rəsmi şəkildə məlumatlar yayılırlar, mütəmadi şəkildə. Bəli, dünyada belə deyək də, artıq qlobal bir problemə çevrilməyə başlayan bu problemlə bağlı Dünya Səhiyyə Təşkilatı da, ümumiyyətlə müxtəlif ölkələrin səhiyyə təşkilatları da, rəsmi qurumları da mütəmadi olaraq açıqlama verirlər. O cümlədən də Azərbaycan Səhiyyə Nazirliyi də. Yəni müəyyən şayələr var ki, bunu qəsdən kimsə, yenə deyirəm, like toplamaqdan ötürü, xal yığmaqdan ötürü, tamaşaçı dinlə. Hətta bəzən görürsən səhifələri bağlayırlar. Koronavirusla bağlı ən son məlumat bizdə. Girin, baxın. Görürsən ki, səhifə bağlıdır. Özünə tamaşaçı toplamaq istəyir bu adam. Özünə artıq followerlər toplamaq istəyir. Ona görə də belə şeylərə, belə şayələrə uymayın. Sadəcə olaraq səhhətinizi qorumağa çalışın hər zaman. Allah salamat. Bəli.